Nərd səsi. Bu səs necə də əzizdir mənə. O gün qulağıma nərd səsi gəldi. Çarpaydan hövnəq sıçrayıb qalxdım. Elə bildim sənsən. Nərd oynayırsan. Birdən elə bil ki yuxudan ayıldım. Axı sən yoxsan. Yoxsan ayədə. Özümdən xəbərsiz gözümdən yaş axdı. Oğlun idi. İndi də o nərd oynayırdı. Dostları ilə. Nərd səsi. Bu səs həm əzizdir mənə, həm də keçən günlər gəldi gözüm önündən keçdi. Yadımda həmişə nərdi çıxaranda deyərdik: "Ayət sən Allah, yığışdırın onu." Səs adamın başına düşür. Deyərdin ki, siz nə bilirsiniz bu nədir? Mən kürəkənimlə oynayacağım. Oynayırdınız. Hərdən ikiniz də cırlayırdınız. Deyərdin, ay qız, nişanını uduzur. Deyərdin, sənə hörmət edir də. Nərd ustasısı bir olar. Adam ustadının üzünə ağ olmaz. Sən də gülərdin. Elə bil sənə sözlərim ləzzət edərdi. Səsiniz götürərdi aləmi. Ey ata, indi nərd səsi gələndə diksinirəm. Gözüm səni gəzir. Atalı günlərimi. Darıxıram sənin üçün. Sənin səsin üçün. Nərd ustası atam üçün. Nərd səsi. Bu səs həm əzizdir mənə, həm də kədərli. Həm də